Benim ağlıma gelmişti. 1000 defa demiştim ki bunu vaxtında görmeseniz indiyene de kalarak. İndi siparişinin kabağını benimle cevap vereceğim. Seni doğrudan çok sevirəm. O ev mənim arzularım var idi. Necəyim pulum battı. Qasımov Toğrul bu il İncəsənət Universiteti 4-cü kurs aktör sənət ixtisasını bitirdim. Aktör fəaliyyətində məşğul olmuşam teatrda. Serial sayəsində çox az çəkiliş, bu da mənim öz istəyimdən asılı olaraq olubdu. Amma yenə də bitirdikdən sonra artıq kino sayəsində özümü sınamaq istəyirəm. Həyat tərzi olaraq relax biriyəm. Ondan əlavə 1.73 boyum var. Göz rəngim qəhvəyi, saç rəngim sarı, qara, belə deyək. Çəkim 53. Musiqi universiteti əvvəl başladığım yöndə də seçim qoyulur ki, ya dram teatr aktoru, ya da musiqili teatr aktoru deyə. Mən səsimdən heç vaxt yarımamışam. Ona görə dram teatrı oxumuşam. İndi də ona görə musiqini indən qoyaq bir qırağa. Şeir bilsən, məsələn. Şeir bilirəm, amma tamaşalardan ola bilər. Bu günə qədər bir çox tamaşalar oynamışam. Çünki dediyim kimi 4 il boyunca mən həmişə çalışdım ki, mən kino sahəsində olacaqsa ya uğurlu bir şey olacaq. Çünki istəmədim ki 4 ilin sonunda, yekunda geriyə baxanda yarım bir iş görüm. Yəni yarım yamaq. Çünki bu 4 il boyunca öyrənə-öyrənə gəlirəm. 4 ilin sonunda istər-istəməz mənim dünən çəkildiyim hər hansısa bir şey, baxıb dedim, ayda burada bunu da eləyə bilərdim. Ona görə indi kino sahəsində görək də nə olacaqsa, yaxşı olacaq, pis olacaq, bundan sonra olacaq inşallah. Hobbilərim, kinoya baxmağı dəhşət çox sevirəm. Yəni, həddindən artıq çox sevirəm. Xarici filmlərə, yerli filmlərdən belə deyək də, ixtisasım, yəni bu sahədəyəm deyə bir çox bizim keçmiş filmlərə baxıram. Amma hazırda çəkilən sadəcə bir neçə Azərbaycan serialı var ki, hobbimdir və onları da baxıram. Mənim ağlıma gəlmişdi, 1000 dəfə demişdim ki, bunu vaxtında görməsəz indiyənə də qalarıq. İndi sifarişinin qabağında mənə cavab verəcəm. Gəlsin də gəlsin sifarişə, pulu alıb yiyəndə yaxşıdır. Amma indi sifarişə cavab verən tapılmır da. Salam. Biz hər gün görüşürük. Hər gün də mən səni görəndə ürəyimin döyüntüsünü sənə izah eləyə bilmirəm. Bu da ondan irəli gəlir ki, mən artıq özümdə qəbul edim ki, səni doğrudan çox sevirəm. Mənlə evlənərsən? Yox. Hədə, mənlə niyə evlənirsək? İşim yox. Daimi gəlir olmayan biri ilə niyə evlənəsən? Sən əvvəl edir. İndi mən evlənmə. Qorxudan bizə biləz. Qorxudan. Allah, qovun da bunu da! Kədər olaraq. İndi o ev mənim arzularım var idi. Necəyəm pulum battı. O evi mən ailə qurmaq üçün alırdım. Mənə indi məhkəmədən cavab gəlib ki, bəs o şirkət çox adama pul atıb qaçıb. Qəzəb hissə göstər. Tüpürüm sizin gördüyünüz.